Salam əziz YouTube kanalımızın izləyiciləri. Bugünkü mövzumuz göy öskürək xəstəliyidir. Göy öskürək əsasən avqust və oktyabr ayları arasında uşaqlarda daha çox rast gəlinə bilir. Burada önəmli məqam ondan ibarətdir ki, 2 yaşa qədər uşaqlarda göy öskürək öz əlamətlərini daha ciddi şəkildə göstərə bilir və uşaqlar üçün daha həyat təhlükəli şəkildə göstərə bilir. 2 yaşdan sonraki hallarda isə özünü daha zəif simptomlar və uşaqlar daha rahat keçirə bilirlər. Göy öskürəyə qarşı bütün dünyada olduğu kimi bizim ölkəmizdə də göy öskürəyə əleyhinə peyvənd istifadə olunur. Əgər hansı ki uşaqlar göy öskürək əleyhinə peyvənd istifadə edirlər, onlar bu xəstəliyi zəif simptomlarla keçirə bilirlər. Əksinə peyvənd almayan uşaqlar isə bu xəstəliyi daha ağır və daha ciddi simptomlarla göstərə bilərik. Biraz öncə vurğuladığım kimi 2 yaşın altında olan uşaqlar, 6 ayında olan bir uşaqlar göy öskürəyi daha ağır şəkildə göstərirlər. Yəni bu uşaqlarda quru, boğucu öskürək ciddi şəkildə narahat edə bilir. Nəfəs darlığı onlarda baş verə bilir və saatlarla davam edən öskürək fonunda da öskürək fonunda öskürəyin sonunda qusma müşahidə oluna bilir uşaqda. Hətta bu ölümlə də nəticələnə bilir. Bu nöqteyi nəzərdən 1 yaşın altında olan uşaqlarda biz bu simptomları və bu xəstəliyi görən zamanı həmən xəstəxanaya yatırmağa məcbur oluruq. 2 yaşın üstündə olan uşaqlarda isə biz bu əlamətlərin ara sıra daha az simptomların özünü göstərməsini görə bilirik. Xəstəliyin müalicəsində bəzən həkimlər və yaxud da valideynlər düzgün yol seçməyərək öskürək kəsici preparatlardan verməyə çalışırlar. Bir şey vurğulayaq ki, 2 yaşına qədər uşaqlara öskürək kəsici preparatlar vermək qəti qadağandır və bu xəstəliyin müalicəsində də həmçinin öskürək kəsici preparatlar verməyə gərək yoxdur. Xəstəliyin müalicəsində oksigen təminatının tətbiq olunması, protokollar üzrə verilən dərmanları istifadə edərək xəstəliyi 6-8 həftəyə qədər tam sağalma ilə özünü göstərə bilir. Diqqətinizə görə təşəkkür edirəm. Hər hansı bir sualınız olarsa kanalımızın şərh bölməsinə bildirə bilərsiniz.